Zaqatala rayonunda iki minik avtomobilinin toqquşması nəticəsində bir nəfər dünyasını dəyişib, bir nəfər xəsarət alıb. Hadisə rayonun Göyəm kəndi ərazisində qeyd alınıb. Rayonun Bəhmədli kənd sakini Elgün Qədimov aldığı müxtəlif dərəcəli ağır bədən xəsarətlərindən Zaqatala Mərkəzi Rayon Xəstəxanasının reanimasiya şöbəsində gecə yarısı dünyasını dəyişib. Digər avtomobilin sürücüsü 33 yaşlı Zaqatala rayon sakini Bəxşiş Bayramoğlu Dadaşovun müalicəsi isə xəstəxananın reanimasiya şöbəsində aparılır. Vəziyyəti orta ağır qiymətləndirilir. Müayinə zamanı döş qəfəsinin kütürəlməsi, qabırğaların sınığı, sağ bayır topuğun qapalı yer dəyişməsi diaqnozu qoyulmuşdur. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır. Hürü Əliyeva, İlkin Piranlı, Spoes, Zaqatala.